Peşəkar peşəsinin tarixini, sirlərini yaxşı bilən və təbii ki, peşəsinə aid olan alətlərdən mahir istifadə edə biləndir. Çünki peşəkarın işinin əsasında peşəkar alətlərdən istifadə durur. Növbəti sujetimiz də sizə tarzənin tarımdan danışacaq. Quruluş və forma etibarı ilə başqa musiqi alətlərindən fərqli olan tar əsasən 3 hissədən, çanaq, qol və kəllədən ibarətdir. Normal tarın uzunluğu 850 mm, çanağının hündürlüyü 16 mm, eni 185 mm olmalıdır. Tarın qoluna 22 pərdə bağlanır. Çanağının üzərinə mal ürəyinin pərdəsi çəkilir. Bu alətin müxtəlif diametrli 11 metal simləri vardır. Sümük və yaxud ebanitdən hazırlanmış kiçik mizrabla dilləndirilir. Azərbaycanda ömrünü tarzənliyə həsr etmiş onlarla məşhur tarifatçılar olub. Onların işinə isə qiyməti peşəkarları yaddaşında əbədi yaşadan xalq verib. Növbəti sujetimizdə məşhur peşəkarlardan danışacaq. Mirzə Sadıq Əsədoğlu Sadıqcan. O 1846-1902-ci illərdə Şuşada yaşayıb. Müasir Azərbaycan tarının yaradıcısı hesab olunur. Virtuoz tarzən kimi Zaqafqaziyada, İranda geniş şöhrət qazanıb. O Şuşada şərq konsertlərində çıxış edib. 1890-cı illərdə yaratdığı ansamblı Azərbaycanın bir çox şəhərlərində, Aşqabadda, Tehranda və İstanbulda konsertlər verir. Sadıqcan 1875-1878-ci illərdə tar alətinin quruluşunu dəyişir. Azərbaycan xalq musiqisinin və muğamatın xüsusiyyətlərini nəzərə alaraq tarın səs düzümünü yeni qaydada tənzimləyir. Onları xromatik qaydada düzür. O, mahur və seygah muğamlarına yeni şöbələr əlavə edir. Sadıqcan həmçinin bir sıra təsnif, rəng və mahnıların müəllifi kimi tanınır. Qurban Pirimov 1880-1965-ci illərdə yaşayıb. 1931-ci ildə Azərbaycanın xalq artisti adına layiq görülüb. Məşhur tarzən Sadıq Əsədoğlundan dərs alıb. 1938-ci ildə Moskvada keçirilən Azərbaycan İncəsənəti 10 günlüyündə iştirak edib. Tarı simfonik orkestrə daxil etmək ideyasını ilk dəfə məhz Qurban Pirimov irəli sürüb. Leyli və Məcnun operasında Leyli və İbn Səlamın dueti nömrəsinin melodiyasını 1908-ci ildə operanın ilk tamaşasında tarda çalıb. Bəhram Mansurov 12 fevral 1911-ci ildə Bakı şəhərində anadan olub. Onun babası Məşədi Məlik bəy dövrünün açıq fikirli şəxslərindən biri, həm də istedadlı musiqişünas Mahir Çalğıçı idi. Uşaq yaşlarından Bəhramın tara, musiqi olan həvəsini görən atası Məşədi Süleyman Bəhrama həmişə deyərmiş, mən hiss edirəm ki, sən tarı birdən-birə çalacaqsan, sənə öyrətmək lazım deyil. Doğrudan da Bəhram 8 yaşından tar çalmağa başlayır. Bəhram Mansurovun 19 yaşı olanda Müslüm Maqamayev onu ilk notlu xalq çalğı alətləri orkestrinə, daha sonra isə opera və balet teatrına salist tarzən kimi dəvət edir. Bəhram Mansurov opera səhnəsində Hüseynqulu Sarabski, Yavər Kələntərli, Hüseynalı Hacıbaba Bəyov, Əlövsət Sadıqov, Həqiqət Rızayeva kimi korifeylərlə işləyir. Bəhram Mansurov ilk Azərbaycanlı musiqiçidir ki, onun ifasında Azərbaycan muğamları UNESCO xətti ilə vallara və disklərə yazılıb, bütün dünyaya yayılıb.
O 1978 və 1983-cü illərdə Səmərqənddə keçirilən Beynəlxalq Muğam Simpozimunda Azərbaycanı təmsil edib. Onun ifasında bütün muğamlar, dəramət, diringə, təsnif və rənglər oğlu, bəstəkar Eldar Mansurov tərəfindən notası alınıb. Bəhram Mansurov 1956-cı ildə Azərbaycanın əməkdar artisti, 1978-ci ildə isə Azərbaycanın xalq artisti adlarına layiq görülüb. O, 14 may 1985-ci ildə Bakı şəhərində vəfat edib. Ramiz Əyyuboğlu Quliyev 1947-ci il aprel ayının 30-da Azərbaycan Respublikasının Ağdam şəhərində anadan olub. 1960-cı ildə musiqi məktəbini bitirərək həmin ildə də Üzeyir Hacıbəyov adına Ağdam Orta İxtisas Musiqi Məktəbinə daxil olub. 1963-1964-cü tədris ilində Orta Məktəbi həm də Orta İxtisas Musiqi Məktəbini bitirib. 1964-cü ildə qəbul imtihanlarını müvəffəqiyyətlə verərək Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasına daxil olub. 1969-cu ildə isə oranı tar və dirijorluq ixtisasları üzrə bitirib. Ramiz Quliyev Ağdam 1 sayılı, Bakıda isə 1 və 20 sayılı musiqi məktəblərində Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasının Xalq Çalğı Alətləri Kafedrasında tar ixtisası üzrə müəllim, baş müəllim, dosent, professor kimi pedaqoji fəaliyyət göstərərək 1990-2002-ci illər ərzində həmin kafedraya rəhbərlik edib. 1974-cü il onun həyatında əlamətdar olub. Belə ki, həmin ilin iyun ayında Musiqiçilərin Zaqafqaziya Festivalında o birinci mükafatı, oktyabr ayında isə Moskvada keçirilən estrada artistlərinin 5-ci Ümum İttifaq müsabiqəsində laureat adına layiq görülüb. Onun xarici ölkələrə qastrolları da həmişə uğurla keçərək böyük rezonans doğurub. O musiqi ifaçılığı sənətinin inkişafındakı böyük xidmətlərinə görə 1982-ci ildə əməkdar artist, 1988-ci ildə xalq artisti fəxri adları ilə təltif edilib. Beləliklə, daha bir verilişimizin sonuna gəlib çatdıq. Bu verilişimizdə sizə Şərqdə ən qədim musiqi peşələrindən biri olan tarzənlik haqqında danışdıq. Növbəti verilişimizdə yenidən görüşərik. Yeni-yeni peşələr haqqında peşəkarcasına danışmaq üçün. Salamat qalın.